Xankəndindən gizli şəkildə çıxarıldığı iddia olunan iki nəfər. Ötən gündən bu barədə müxtəlif versiyalar səsləndirilir, onlar Xankəndindən necə çıxarılıb? Əslində, iddianın real olması mümkündürmü? Ruben Vardanyan hansı məsələləri bölgədə erməni toplumu üzərində eksperiment edir? Sujetimizi izləyək. Erməni mənbələr sülh məramların Laçın yolunda aksiyanın başlanmasından sonra Qarabağda qalan iki erməni kriminal avtoriteti gizli yolla Ermənistana keçirdiyini iddia edir. İddialara görə bunun qarşılığında sülh məramlılar 10 min dollar ödəniş alıblar. Lakin avtoritetlərin adı və aksiya keçirilən ərazidən hansı formada keçirildiyi qeyd olunmur. Ekspertlər bildirirlər ki, Laçın yolundan qeyri-qanuni məqsədlər üçün istifadə etmək təcrübəsi fonunda bu iddianın real olması mümkündür və kriminal ünsürlərin humanitar maskalanma formasında keçə biləcəyi ehtimallar da var. Azərbaycan keçənlərin kimliyinə qədər, o cümlədən pasportların sürətini əldə etməyə qədər bütün vasitələrə sahibdir. Sadəcə humanitar missiyanı həyata keçirən tərəflərin bütövlükdə bu missiyaya nə dərəcədə sadiq olduqlarını Azərbaycan sınamaq istəyir. Humanitar etiketli maşınlarda xəstə adı altında bölgədən dislokasiyanı həyata keçirirlər. Bölgədə fəaliyyət göstərən qondarma rejim və onun Rusiyadan təyin olunmuş, belə deyək ki, rəhbər Rubin Vardanyan bir sıra ciddi məsələləri bölgədə erməni xalqı üzərində, yəni toplumu üzərində eksperiment eləməkdədir. Azərbaycan ərazilərində yaşayan ermənilərdə getdikcə formalaşan təsəvvür ondan ibarətdir ki, Azərbaycan tezliklə monitoring aparmaq imkanlarına malik olacaq və burada nəinki təbii sərvətlərimizin talan olunması faktlarını, digər istiqamətlərdə də ermənilərin qeyri-qanuni fəaliyyətlərini üzə çıxaracaq. Elşad Mirbəşiroğlu hesab edir ki, ermənilərin içərisində mövcud olan həmin kriminal separatçı ünsürlər sürətlə Xankəndini tərk etməyə tələsir. Xankəndidə, yəni Azərbaycanın tarixi torpaqlarında mövcud olan kriminal ermənilər, separatçılar artıq özlərini çox narahat hiss edirlər. Yəni onlar əvvəllər sərbəst bir şəkildə elə kriminal əməllərlə məşğul olurdularsa, separatizmlə məşğul olurdularsa, artıq bu imkanların getdikcə sürətlə məhdudlaşdığının fərqindədirlər. Bu da təbii ki, Azərbaycanın mövqelərinin güclənməsinə dəlalət edir. Bizim əsas iddialarımızdan biri sonrakı prosesdə bölgədə müşahidəçi kameraların yerləşdirilməsi və skaner aparatlarının quraşdırılması olub. Müxtəlif avtoritetlər, cinayətkar qruplaşmanın mənsubları, o cümlədən Vardanyanın üzv olduğu transmilli cinayətkar şirkətlər məhz bunların vasitəsindən həmin prosesi icra eləyirlər. Təbii ki, bölgədən çıxmağın başqa alternativ yolu yoxdur. Ya dağları, dərələri keçməlidirlər ki, yenə də Azərbaycanın onun hərbi vasitələr buna ciddi şəkildə nəzarət edir. Azərbaycan suverenliyimizin tam təmin olunması istiqamətində ciddi addımlar atır. Ekspertlərin fikrincə, bu addımların da məntiqi nəticəsinin nədən ibarət olduğu haqqında həm Ermənistanda, həm də Azərbaycan ərazisində yaşayan az saylı ermənilərdə təsəvvür formalaşır. O da açıq aydın görünür ki, cinayətkar tərəf Laçın yolundan humanitar yüklərdən başqa hər hansı keçidlərin baş tutmayacağını yaxşı başa düşür.